Hər birinizi xoş gördük, hörmətli kanal izləyicilərim. Bugünkü günü bu qiymətə, bu cür üç otaq tapmaq çox çətindir. Evdə təmir tamamlanma işləri gedir. Biraz tikinti materiallarının qalıqları qalıb və içəridə evin iç daxilində divar kağızları, laminat və qapıların quraşdırılması qalıb. Yenə təkrarçılıq olmasın, öncədən çəkib göstəririk ki, bu tip evlər satışda qalmır. İki maşın daxil olur. Tamet daşlardan üzlənilib, trapına kimi mövcuddur. Bütün sayğacları var və ev kupçalıdır. Dəyərli izləyicilərimiz, daş ev demimiz, kürsünü görürsünüz, özünü şahidsiniz. Kombi üçün bu hissədə yer ayrılıb. Bütün kommunallarda yaxınlığındadır. Yerləşmə yeri Abşeron rayonu Masazır qəsəbəsi 569 nömrəli marşrut xəttinə cəmicə 253 metr məsafədə yerləşir. Evdə tamamlanma işləri gedir. Bax, çorlu polu vurulub, qalın taxtadır. Üzü qalınlanıb və laminatdan işləniləcək divar kağızları qapılarda tam hazır şəkildə təhvil veriləcək. Bura yataq otağından birincisidir. Evimiz daş evdir. Bura digər yataq otağıdır. Təbii ki, bölgü yerdə dəhliz vasitəsilədir. Sanitar qovşaq. İndi ev tamamlanandan sonra tam başqa cür görsənəcək. Bura isə evimizin qonaq otağıdır. Tavanına fiqurlar işlənir və sport işıqlarına bəzədiləcək. Klassik üsulda təmir olunacaq. Kombi xəttlərinə kimi hər birisi çəkilir. Pəncərəsi həyətyanı sahəsinə baxır və evin həyətyanı sahəsi heç bir qonşudan görükmür. Evimizin start və qiyməti 59 min manata təklif olunur. Real müştəridən təbii ki, razılaşmaq da olacaq. Əlaqə nömrəmiz 051 635 17 97 nömrəmizdə əlaqə saxlayıb daha dolğun məlumat ala bilərsiniz. Tez bir zamanda müraciət edin. Əgər sizə dövlət ipotekası ayrılıbsa, dövlət ipotekasına sahib ola bilərsiniz. Daxili kredit deyil. Bir daha təşəkkür edirəm. Kanalımıza abunə olub videoları bəyənməyi unutmayın.